videoya baxmamışdan öncə kanala abunə ol və videoları bəyənin. Məlum olduğu kimi, mayın 25-də keçirilmiş Nazirlər Kabineti yanında operativ qərargahın briefingində Azərbaycanda koronavirus pandemiyası ilə əlaqədar tətbiq edilmiş karantin qaydaları yumşaldılıb. Qax dilinin xəbər verir ki, mayın 31-dən Azərbaycanda açıq havada tibbi maskadan istifadə ləğv olunub. Mayın 31-dən Bakı metropoliteni sərnişin daşıma fəaliyyətini bərpa edib. Həmin tarixdən şəhərlər arası və rayonlar arası sərnişin daşıma fəaliyyəti bərpa edilib. İyunun 10-undan başlayaraq seçimərliklərin fəaliyyətinə icazə veriləcək. Eyni zamanda iyunun 10-undan idman sağlamlıq obyektlərindən istifadə icazə veriləcək. Lakin 2020-ci ilin 15 martından etibarən toy, nişan, ad günü kimi kütləvi mərasimlərin keçirilməsinə qoyulan qadağanın ləğvi ilə bağlı müzakirələr aparılsa da nəticə yoxdur. Bu kateqoriyadan olan kütləvi tədbirləri icazə nə zaman verilə bilər? Xəzər Xəbər xəbər verir ki, trendi açıqlamasında deputat Naqif Həmzəyev bildirib ki, avqustun 1-dən ölkəmizdə toy məclislərinin təşkilinə icazə verilə bilər. İstənilən halda restoranda insanların toplaşmağı mümkündürsə, orada sosial məsafə qorunursa, müəyyən qaydalar tətbiq edilirsə, say məhdudiyyəti ilə toy məclisləri də təşkil edilə bilər. Mən düşünürəm ki, yoluxma artmayacağı təqdirdə avqust ayının 1-dən sonra toyların keçirilməsi ilə bağlı bir qaydanın verilməsinin şahidi olacağıq. Çünki artıq yoluxma sayı azdır, vaksinasiya tədbirləri həyata keçirilir, vaksinasiyada kütləvilik müşahidə olunur. İnsanlar COVID-19 pasportu əldə etmək istəyirlər. Düşünürəm ki, ən qısa vaxtda xoş xəbər eşidəcəyik. Bizim vətəndaşlarımız öz xeyir işlərini edə biləcəklər. Deputat əlavə edib ki, toy təşkilatçıları və qonaqlardan COVID-19 pasportu tələb oluna bilər. COVID-19 pasportu hər yerdə, o cümlədən toylarda da tətbiq edilə bilər. Ancaq burada məsuliyyət həmin toyda iştirak edən vətəndaşların üzərində qalır. Çünki toy sahibi müraciət edəcək ki, gələn şəxsdə COVID-19 pasportu olsun. Orada aidiyyəti qurumlar tərəfindən istənilən şəxs yoxlanıla bilər. Əgər koronavirus pasportu olmasa, həmin şəxs cəzalandırıla bilər. Ancaq məsuliyyət həmin şəxsin üzərinə yox, toy iştirakçılarının üzərinə düşəcək. Hesab edirəm ki, artıq insanlarda da məsuliyyət var. Məncə bununla bağlı heç bir problem olmayacaq. Çalışaq ki, daha az 50-100 nəfər çərçivəsində bu tədbirlərin keçirilməsinə icazə verilsin. İnsanlarımız da ailə qurub xoşbəxt olsunlar. Belə videolar davam üçün kanal abunə olun, videolar bəyənin.